Müraciətim şəkər xəstələrinədir. Bilirsinizmi ki, indiyə qədər ayaqlarınızda yaranan yaraların ən böyük səbəbləri sizin doğru bildiyiniz yanlışlardır. Öncəliklə siz bunlara diqqət etməlisiniz. Birinci yanlışdan danışım, bunu hamınız edirsiniz, əksəriyyətiniz bununla məşğulsuz. Ayağınıza oldu olmadı, ağrıdı ağrımadı, üşüdü üşümədi, isti vanna etmək. Bu qəti qadağandır, çünki sizin ayağınızı həmin isti sular yandıra bilər. İkinci, ayağınızda və yaxud da istənilən bir yerdə kəsik, cızıq, qanama, qızartı varsa istifadə etdiyiniz yerli yersiz məhsullar. Bunların içində ən başda duran spirt, betadin, yod, zilyonka, livamikol, hər hansısa bir istənilən krem, bunlar sizə zərərdir. Keçdik üçüncü mövzuya. Siz bunu da çox istifadə edirsiniz, ayaqyalın gəzmək. Yerli yersiz, dənizdə, qumsalda, həyətdə, bacada ayaqyalın gəzirsiniz və sizin ayağınızda hissiyatın pozulduğuna görə ayağınızı şişə kəsə bilər, tikan bata bilər və başqa bir xəsarət ola bilər və bundan yara yarana bilər və sizin bundan xəbəriniz olmaz. Dördüncü, doğru seçilməyən ayaqqabılar. Siz toya, bayrama gedirsiniz, bir qonaqlığa gedirsiniz və düşünürsünüz ki, sizin ayaqqabı ayağınızda gözəl qalmalıdır. Bu qətiyyən belə ola bilməz. Əziz şəkər xəstələri, siz ilk növbədə ayağınıza diqqətli olmalısınız. Ayaqqabını özəl olaraq seçməlisiniz. Dərd deyil bahalı ayaqqabı seçəsiniz. Önəmli olan odur ki, ayaqqabı doğru seçilsin. Ayaqqabını ayağınıza giymədən öncə ayağınıza dirək ayaqqabını giyməyin. Öncə onun içini yoxlayın. Ayaqqabının rahat olduğuna diqqət eləyin. Uzunun 90 dərəcəli bucaq altında olduğuna diqqət eləyin. Ayaqqabının nəfəs alıb almadığına diqqət edin. Orqanizminizin bütün yükü sizin ayaqlarınızın üzərindədir və o ayaqqabı sizin vücudunuzu daşıyır. Buna diqqət edin. Uzun yola çıxan şəkər xəstələri. Ayağınız əgər ayaqqabının içindədirsə, diqqət edin. Özəlliklə corabınız pambıq corab olsun. Əgər ayağınız tərləməyə meyllidirsə, barmaqlarınızın arasına əsla pambıq yox, amma bintlərdən istənilən bint barmaq aralarınıza qoyursunuz və ondan sonra pambıq corabı geyinə bilərsiniz. Əziz şəkər xəstələri, doğru düzgün ayaqqabılardan istifadə etmədiyinizə görə sizin ayağınızda nasır, mazol, dəri sərtləşməsi yaranır. Və siz onu, ayağınızı sizə qəti qadağan olan isti suya qoyursunuz, sonra lezva ilə təmizləməyə çalışırsınız, sonra sizlərdə yara yaradır və sonra mənə gəlirsiniz. Əgər istəmirsinizsə ki, mənə gələsiniz, xahiş edirəm, ilk başda mənə müraciət edin.